Liqa 9-cu tur günündə bir qarşılaşmazsa Xaos komandası ilə kreativ komandası üz-üzə gəlir. Komandanın start heyəti ilə tanış olsaq qapıda kreativ komandasında. Maşallah. Üzr istəyirəm. Xaos komandası da qapıda maşallah. Ön hissədə Toğral, Füysal, Xəyyam, Aleksey və Elşən digər tərəfdə kreativ komandasında qapıda. Rüfət, ondan hissədə Əmrah, Rıza, Meyman, Rüfət və Eldar. Hələ ki, bu etli davam edir komandalar. Meyman. İnsan üçün pas verəmiz. Stadionda dağılışın bir yerə ilişmir. Eldar. Eşe. Aleksey. Üsalda qaldı top. Meyman uzaqlaşır da. Eşe. Toğral. Əmra, Eldar. Eldarda qaldı top. Rüfət. O pas verir, Rüfət biraz bəkş. Meyma. Her topa girme. Her zaman. Kaza. Şimdi sen zerbe. Nişa. Akşına denen göğün açısına versin. Bir tane. Ne oldu ama? Tatsıya. Toral Vüysa. Değiş, değiş. Bas. Emrah. Rüfet. Gel, gel, gel. Rara pası keçmədi Vüysal. Eşər. Sol yerdə qaldı. Əmrah qaydanı pozmuş da. Aleksey Fəqal. Topu qapıdan keçirməyə bacar da. Hesab 1-0 oldu. Xaos komandası 1. Kreativ komandası 0. Maşallah. Elşəm. Hüsal. Ağladı. Əmrah. Rüfət. Aleksey. Qeyab. Aleksey doğru Rüfət araya girdi. Əmrah. Aleksey araya girdi. Aleksey yerlə zərbəsi Rüfət. Künsən zərbə. Başla zərbə Elşəndən.
Neymar oyun oynuyor. Cazis meydan. Pas. Bir de Rüfettin. Rapas ise Seyit Okrol ayak koymuştu. Kıyam. Sol uzaklaştırdı. Rüfet. Çek. Kaşe kaşe. Kıza sen başlama. O başlasınlar. Kıza başlayınlar. Maşallah. Uzun ötürmeyi ilişkene doğru. Kapıyı çevirmek isteği. Çölden yan torları sirkeledi Meyma. Sol topu komandasına kazandırdı. Sol yerde kaldı. Alekşi. Emre, Eldar. Demek geçmedi Xeyam. Alexey. Refer. Zerbe ve gol. Fethin zerbesini top kapıdan geçir. Hesap beraberleşir. Toral. Xeyam. Kapı karşısına. Emre. Eldar. Birimiz kalın arkada. Emre. Emre pas ya da ne yani? Yanı bu orada. Gözüm var Emre. Onu silme işte. Onu paylaştık. Yağmur kırdı. Emre ben ne pas verersen de gol. Nişan onun düzeye gelemedi lan. Burada oyuncu değişikliği de başlıyor. Kas komandasında. Zavr artık meydanda da. Feyyam'ın yerine. Emre. Eldar biraz ortaya. Pası ver çıksın Emre. Eldar. Rüfet. Allah dibe gir bine Rıza. Ver Eldar'a çıksın. Rıza dibi götür. Güzel zerbe Eldar ve gol. Fethin ötürmesinde yaxşı fərqləndi. Eldar suyu dəyişib. Onlar Eldar'dan akvavita. İndi göz sıra var. Öne keçir. Kreativ komandası. Hesabı 2-1 olar. Kreativ komandası 2. Xaos komandası 1. Gəl Eldar. Etdi. Birimiz apar. Ver ortadan çıksın. Hala. Obesi kraydan. Obesi kraydan. Obesi kraydan var. Rıza. Sağ uzaklaştırdı. İman. Eldar. Kraydan ses edin. Eldar. Kraydan çıkanda ses edin. Pas versin. Boşa kaçarsın. Bizim
Ver Emrah. Emrah çekti. Memur açar açar. Emrah Memur. Zor. Fakat pas ver Eldar'a çıksın. Eldar Emre abi benim ben burada lazım değilsin. Onun için yaşıyorum. Emre çekti. Ben açıyorum Eldar'a. Orada oraya bir sol oraya girdi Alexi. Orada daha bir oyuncu değişikliği olup hücum cəhdləri bitsin bəhs edilsin artıq bəhs etmək olar. 50 meydanda da Xaos komandasında işin yerinə. Rüfət Torra Ali Emrah Rıza Neyman sonra hazırlaşın. Ataktan sonra gelin Neyman. Senin ağzına şalkaysın. Sonra atay sen gelsin. Şeyin gibi. Pas, pas yer atsın. Arkadan atsın. Hala. İldar yaxşı keçir rəqiblərini. İldar maşallah dəf etdi. İldarı vur ki. Rıza başla. İmam Sür, sür Vişa Sonra doğru, Rüfet Eli Eli Asırka top kapının yanına meydan terk edir. Burada oyuncu değişiklik kreatif komandasına meyman yerine Hüseyin meydanda da Şey. Birincide, Emrah birincide. Ver kalçıya. Rüfet Hüseyin. Emrah bak. Vaktinde oyna. Al orada sen. Emrah. Rüfet. Sağ uzaklaştı orada. Xeyam Musa topu komandasına qazandırdı. Eli Xeyam Getti Emrah getti Emrah Bal ötürməsi keçmə daha da arda ötürmə cəhdləri üçün zərbə. Aleksi. Çəsi bir yerdə da bir keçsin. Hüseyin Vüsal araya girdi. Bakın boş kalır. Neyini sen Hüseyin veriyor beraber. Alexi. Xeyam Alexi. Künsen zərbə. İnşallah. Uzun ötürmə Hüseyin Emrah İldar Hüseyin'de kaldı top Rüfet Emrah
Yaxşı paslaşma. Köysən zərbə. Qapıdan zərbə, hakim bildi ki, top artıq Əmrata 2-yə meydana tərk etmişdi qapı xəttinlə. Anda 3 nəfər paslaşır, qabaş. Maşallah. Sən yerdə qaldı, Əli qaydanı pozmuşdu ona qarşı. Rüfət. Katola Rüfət. Bir qayda. Eldar. Apartiba Elvin. Şu şeysi rəqibini. Elvinin zərbəsi bu arada dəyişiklik olub kreativ komandasında. Rızanın yerinə Elvin artıq meydandadır. Əliyev Elvin. Emra. Hüseyin. Elvin. Hüseyin. Direk tuş geldi. Emra. Pas. Meyman Emra ve gol. Şu paslaşma Emra beklendi. Fərq 2 yüksəlir. Hesab 3-1 olub artıq. Yerinizi düz olsun. Kreativ komandası 3, xalç komandası 1. Elvin topu komandasına qazandırdı Meyman. Şinsən zərbə. Emra. Mətli zərbə. İnşallah. Xeyyam. Heşem Vüsal. Vüsal nesel gələm? Toral. Heşem. Vüsal. Toral. Əli Şüt keçsi Şüksən zərbə Eldar qal arxada Rıza gedir Rəşir Ay Rəşir Orada su var Eldar qal arxada Xaltar altındadır. Xeyam. Xaltar altında. Rıza. Nişan 4 dəqiqə. Nişan. Arıza.
Maşallah. İşe. Ver oradan gelsin. Şenke. Bırak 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 bırak. Ver pası. Şey. Eldar. Uçaklaştır da. Burada biraz servis yedir de. Gel dostuya. Yaksın. Neyman biraz kabarınca da arada biri yok var. Yok. Eldar yok lan. Mema. Türkaya oynamayın ha. Raftulayan uşak var vurun. Alexey. Khaya. Hüsal. Apartarız da kime? Mema. Mema ve gol. Özü zərbə indirdi. Top qapıdan keçirdi. Fərq. Şey yüksəlir. Hesab 4-1 oldu. Arkada ve gol burada bir daha. Eşe. Olsa görürüm gedirsə olur da. Gözlə pasa bax. Eldar. Sonda keçsin Mehman. Anneynisən ha? Anneynisən. Məsələdən qaçırdı. Hakim birinciyəni bitirdi. Bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisi başlayır. Ben kaldırıyorum, devam edeyim. Üzerinde sattırım ki hesap. 4-1'di. Kreatif komandası 4. Kaos komandası 1 hesabı. Kaos komandası açmıştı ama. Hesabı hazırda 4-1'di. Göre ikinci neler baş verecek. Fergeli de böyle değil. Favori komanda, kreatif komanda. Komandası. Üstünlüyü qoruyabiləcəkmi, yoxsa geri dönüşmü gələcək? Xaos komandasından. Eldar. Meyman yerlə zərbə. Alexey. Alexey. Orada. Yelovanda bir rükat orada. Bu lanet kanal altında orada. Ona belki kaytarsın orada. Sen düz sola da sen. Amram sevin oyuncu gelir. Amram gördün o fazla işin bir yaratmadı. Bir daha kol bulsun bebeğe gelir. Maşallah Zaur. Rıfat sen de sıkı Rıfat. Nişan, kanki sürme yarışına baktı. Kanki sürme yarışı. Alexey. Emrah top rəqibindən aldı. Eldar. Soldan təzik var idi Emrah. Alexey. Son bu zərbə qeyri dəqiqə alanda. Daha bir künsə zərbə.
Sağ Uğraz Fəqlə Topkapı yanına meydana tərk edir. Ema kapı karşısına Hüseyin ve gol. Hesap 5-1 oldu. Adı yazsın bak. Elifinin zərbəsi Asfəqlə Topkapının yanına keçdi. Daha xatırladım ki, hesab 5-1-dir. Red komandası 5-1 hesabı önündədir. Xalus komandası qarşısında. Xəyab. Hüseyin qarşılada. Elifin. Hüseyin. Üsal, Ali. Getdi Elifin. Qaldı top. Həla, pas geçsin. Apar Meyma, düz apar. Gözlə. Hüseyin, qapı qarşısına Toğra. Ləli. Bu ataqdan sonra gəl. Yaxşı da var. Hüseyin. Tora. Yaşar. Emre. İlbi. Hüso. Kapı yanına meydana terk etti. Diye de tuş gelmişti. Sefe etmiremse. Arka getdi, arka getdi Əmrəm. Sələsərfə getdi. Elmir sənlə qoşul. Gözlə. Sürətin yıl. Pas. Həla saxla. Bir dənə pas. Pas. Rüfət və qol. Rüfət fəqrəndi. Tər 5-ə yüksəlir. Hesab 6-1 oldu. Xalus komandası 1, kreativ komandası 6. Eşə. Mənin zərbəsi çərçivə düşmək mümkün olmadı. Rüfət. Komanda yollaşı, məhz Adaş Rüfət ötürmüşdü. Üsal qaydanı pozduğuna qarşı köbü da oynamışdı. Eşən Aleksey. Kral zərbədə qol gəldik. Zərbəni müfəttəf etsə də davamda Sevgi Hüsal. Rüfət. Neyman. Şönsən zərbə. Emran yaxşı. Düşüncəsi. Qüvvətli zərbəsi top qapının üstə meydan tərk etdi. Səvvisal qaydana pozulmuşdu. Qollar 3-1. Qollar qalan 9-cu turunda ilk sarı kart məhz Xalus komandasının oyuncusu Vüsala göstərildi. Əmrə, Rıza. Meymat.
Toru uzaqlaşdırdı Rüfət. Torlara girmək cəhdi Rıza. Komandasını da saxladı. Rıza Qabra. Rol Alexey. İman Emre. Maşallah. Düşənə doğru Rüfət araya girdi. Rüfət və qol. Özü qazandı topu. Özü də topu qapıdan keçirdi. Hesab artıq 7-2 oldu. Fərq 5-ə bərabərləşdi. Elda. Xəyal. Sərbə Rüfət. Ayla Rüfət getdi. Zafar dibə. Əli. Rüfət. Elvin. Rıza və qal. Yaxşı paslaşma Rıza. Bitirdi epizoda. Əli. Aleksi. Top sən. İkənə zərbəsi, Rüfətin müdaxiləsi sonrası dirəyə tuş gəldi. Əli, Aleksi. Elvin ayaq qoydu, Rüfət. Künçdən zərbə. Emrah Rıza. Eləmək görmək. Eləmək yox, Rıza. Rıza, 8 nəfərinizin topu kiməsə bundan da çölü yedə axı. Ayıcı olmaz. Apar bayaqla qalır. Onun özü bir istəyir. 8 nəfərinizin kimə top dəymədə top kəsin çölə. Emrah. Açıldı ha ha. Nədir? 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 Əli. Hayır. Hadi zərbə. Adam 15 dəqiqə
Emre. Üfet, saklayabilmedi topu. Rüfet. Rıza obisine yapar. Seç obisine. Alexi. Serbe ve gol. Hep bir kadar azalar. Xeyami Uşaq İnsan artıq 8-3 olub bu arada Hər 5 inib Uşaq Çərbər Rüfət Dəfəti 2 cəhdi uzaqlaşdırmağı bacardı Emra. Pas. Emra ne istiyor? Ver. Burada bir dakika da time out'ı götüren taraf. Kaos komanda solur. Sen çıkardan mehman yüzündeydi. Kıyam ve gol. Time out'tan golla kaydı komanda. Fark bir kadar da salar. Köçsü rəqibini Kurtan gol vuran kim idi? İldar Eşe Alexi İldar Emra Alexi Güvetli zərbə Asfəqə top kapı yana meydan tərk edir Toxunuş da var idi Ülçen zərbə Üsal Kapı karşısına düşüncəsi keçmədi Fəhət Xeyyam oraya girdi Follar 4-3 Mema Ne
Eyşe. Xeyam. Eyşe. Xeyam çata bilmedi topa. Son 3 dakika kaldı. Sonra İldar. Mema. Çünsən zərbə. Müdafiəçilərim ya. Qarşıma. Bir daha sağ. Yaşa. Getir Rıza. Rıza. Mema. Gel. Ver vursun et olmuyor. Ver. Emrah. Ve gol. Emrah farklandı. Hesab artık 9-4 olup oyun da bitmeyin az kalıp artık. Aklında bir şeyin geldi. Hüseyin Hasan anı. Hüseyin Hasan anı. Alexi. Götürme zərbe. Tekrar zərbe. İki zərbəni qapçı dəf etsə də ikinci zərbə dəli. Qeyd dəqiq. Bindirmişdi Emra. İşte Mildar idi bu. Elfi. Emra. Emra fe gol. Yaxşı elbin tələsmə, gözlə, Əmrə abanın əməkdə. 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 Düz yerdən vurmalı idi, gözə çıxartmışdı. Qarşıla! Hüseyin də kömür, Hüseyin. Rüfət Əmra qapısı da artıq qapısını tərk edib. Əmranın zərbəsi maşallah dəf etdi. Rüfət Rüfətin zərbəsi qapça. Artıq son dəqiqəyə daxil olmuşuq qarşılaşmada. Eyşən. Eli. Təkrar Eyşən. Gülsən zərbə. Elda. Emrah ve gol. Ha, la dedi ya 4 dakika.
Sabah artıq 11-4 olub. Kreativ komandası 11-4 hesabı ilə öndədir. Xas komandası qarşısında. Artıq gözlər hakimdə son epizodlar. Ver Eldara, ver Eldara. Getdi Eldara. Boşu üzə. Amma yer mi düşsün? Evet. Son zərbə olacaq qarşılaşmada. Əmrah və qol. Hakim qarşılaşmanı bitirdi. Kreativ komandası 12-4 hesabla xas komandasına qalib gəlir. İki komandaya növbət oyunlarda uğurlar arzu edirik.